Dünən Qəbələdə hinduşka tapmadıq, aptekdən aldıq, sonra da gətirdik lazerə. Deməli nətər oldu? Bazar günü idi, obyektə oturmuşduq, qərara gəldik, duraq gələk. Niz bazarına lazım olan bazarlığımızı eləyək. Niz bazarda həmişək kimi səliqə, səhman, bolluq, hər şey öz qaydasında. Birdən Qəbələdə kimsə nə vaxtsa nar tapa bilməsə, mütləq bizim obyektə yaxınlaşıb kilo ondan ala bilər. Əgər yolunuz da Hindistana düşsə, mən elədiyim səhvi eləməyin, çünki Hindistanlıların inancında bilirsiniz ki, inəklər çox böyük hörmətə sahibdilər. Bazarlığı yavaş-yavaş daşıdıq, maşına, sonra limon lazım idi. Limon da aldıq, sonra nar az olmuşdu. Nara da əlavə elədik. Ötən dəfə çaxır qırılan videomuzda Nicdən bir izləyicimiz yazmışdı ki, Nicə gələndə xəbərləyin, sizə çaxır verim. Biz də gəldik Nicin mərkəzindəki izləyicimizlə görüşək. İzləyicimizin adı Renatdır. Renat, qonaqpərvərliyin və səmimiyyətin üçün çox sağ ol. Buradan da ayrılandan sonra yadımıza düşür ki, biz təkrar bazara qayıtmalıyıq, çünki yadımızdan çıxan şeylər oldu. Dünyada ən bahalı pendirin kilosu 1300 dollara imiş. Biz də 2 manatlıq şit şora bahadır deyirik. Bizə hinduşka da lazım idi, başlayırıq axtarmağa, amma tapa bilmirik. Yadımıza düşür ki, əvvəlki hinduşka videolarımızın birində izləyici yazmışdı ki, qardaş elə danışdın, hinduşka artıq aptekdə satılacaq. İzləyicimiz haqlı çıxdı. Biokimyəvi tərkibi zülallarla zəngin olan hinduşka ətini biz də aptekdən aldıq. Nə yaxşı ki, reseptsiz satılırmış. Sonra hinduşkanı gətiririk epilyasiyaya, çünki əvvəlki hinduşka videomuzda yazanlar çox olmuş ki, onu daha təmiz təmizləyərdiniz. Biz də bütün sanitar gigiyenik qaydalara riayət eləməkdə başlayırıq prosedura. Qolaltı nahiyələrdə də hinduşkanı biraz gülmək tutur. İndiyə qədər lazer epilyasiya olunmuş hinduşka görmədiyinizə görə yəqin ki, bu videoda artıq heç kim heç nə deməz. Sonra da hinduşkanı təmtəraqlı şəkildə gətiririk obyektə, görə şefimiz maraqlı nə bişirə bilər. Şef də təklif eləyir ki, başı bəlalı hinduşkanı təndirdə fırlama eləyək. Yanına su qoyanda da təndirdə buxarlanma yaranır və hinduşkanın canlıları soyuqlama yaxşı çıxır. Hinduşkanı da göndəririk təndirə. Hinduşka ətinin tərkibinin zənginliyi və faydaları haqqında əvvəlki videoda danışmışdım. Bu videoda hinduşka ətinə karbon monoksid də əlavə olunmuş oldu. Hinduşkamız təndirdən çıxana qədər də 7 litrlik samavarı boşaldırıq. Bu da tərkibi karbon monoksidlə zənginləşdirilmiş külləmə kartofdur. Biz çayımızı içənə hinduşkamız da xına kimi qızarır. Əgər siz də soyuq qış axşamlarında öz dost məclislərinizi bu hinduşka ilə ləzzətləndirmək istəsəniz, mütləq əvvəlki gündən bizə sifariş eləyin. Biz də hinduşkanı həkim komissiyası və digər prosedurlardan keçirib sizə bu şəkildə təqdim eləyək. Video haqqında fikirlərinizi və əlavə suallarınızı da yazmağı unutmayın.